Məsələn, deyirlər ki, gəl bir dənə cəmiyyət açaq, cəmiyyətin də adını qoyaq, narkomaniyanın əleyhinə bir dənə cəmiyyət qurdular və milyonlarla pul getdi. Sonra başlayırlar broşurlar düzəltməyə, narkomaniyanın əleyhinə, ya siqaretin, ya arağın və s. Və televizorlarda, radiolarda verilişlər açırlar bunun əleyhinə və s. Ya pullar gelir. Ehtiyac yoxdur buna. Bir dənə cavab var, İslam. Çünki o bədbəxt ruhunun boşluğunu bu zibillərlə doldurur. Sən ona ruhun qidasını verməlisən. Əgər ruhun qidası mahnı idisə, o elə damara işləyəndə mahnı ilə işləyir. Mahnı qoyur ora, bir dənə pop ya rap, hələ onun sədası ilə vurur. Nə oldu? Bəs ödəmədi axı ruhun qidasını. Deməli, o qida deyilmiş sən demə. İnsan öz-özünü aldadır. Həqiqət də belədir. Və ümumiyyətlə, cəmiyyətdə olan bu problemlər ki var, qardaşlar, əslində hamısının həlli bir dənə İslamda da. Fəqət onlar əsas həldən yapışmaq istəmirlər və şeytan ondan başına oynasır. Məsələn, bu bir misalı çəkdim. Sonra məsələn, cəmiyyət qururlar. Qadınların hüquqlarının müdafiəsi cəmiyyəti. Sonra eşidirsən ki, cəmiyyət qururlar. Məsələn, uşaqları müdafiə cəmiyyəti. Uşaqları kimlə müdafiə edirlər? Anaatalarından. Yəni, ana ata uşağı döyməsin. Məsələn, bu dəqiqə Avropada var belə şey. Təsəvvürlə, ana ata uşağı döysə, uşaq şikayət edə bilər ana atasından və ona cərmə. Yəni, bizə də bu gəlir yavaş-yavaş. Olur. Hə, olur bəlkə də. Övladları müdafiə, ana atadan müdafiə cəmiyyəti. Vəziyyətə baxın, ha. Və s. və ilə axır. Qadınları müdafiə filan peşməkan. Pullar xərclənir bu cəmiyyətlərə. Hamısının bir də həlli var, İslam. Məsələn, müsəlman ölkələrində hansı ki oralarda şəriət qayda qanunları az çox tətbiq olunur. O dövlətlərdə var belə cəmiyyətlər, belə bir dənə cəmiyyət tapa bilməzsən. Və məsələn, tək söhbət bundan gedmir. Məsələn, yetim evləri, qocalar evi, bu nə sözdür? Ha? Boş-boşmam, yetim evləri. Yəni, müsəlman olaraq, görürsən, mən bu çəkən kimi hamın üzündə təbəssüm əmələ gəldi. Hamı gülür içindən ki, doğrudan bu nə olan şeydir? Yəni, qocalar evi deyilən şey var, yəni, İslamda. Hamısının həlli bir dənə İslamda da. Bir şey versən, onu həll etsələr, yəni, ondan yapışsalar, bütün problemlər həll olub. Yəni, necə deyilər, top yekun. Tam olaraq, cəm bir halda bütün problemlər həll olub. Ondan yapışmırlar İslamdan. Və istəyirlər bu problemləri ayrı-ayrılıqda bir-bir cürbəcür yollarla həll etsinlər. Həll edə də bilmirlər. Və edə də bilməyəcəklər. Çünki həll o deyil.